Ərlə, ərlə, sizə bir tövsiyərim var. Müştə yığılığa, sorulığa, fəaliyyətdəki bağa vaxtınla da, taşqı yaptığına diqqət qısağın haqqında. Hər bir ər kişinin ailədə bir din kostyum burulu kisi badəb oyləyimə. Şünü kiyib, çaşdır olan piccət taraf basanla, əgər kostyum burulu qıb olmağın təqdirdim o başqı qeymanlarını yaraşdırıb, rətli kiyib, çaş saqqal burulu olan çıraylıq yasab, ayağınlarını maylab, tazlab, salapdanla ve süpdanla ve basanla orunluqda otağa vaxtanla da müranla çıxırıb, çöküb otama itik otasanla yol yürgə vaxtanla da dolanlarını keyindiyini, qostanlarını aldı deyin çıxırıb, tizdir onlarını iyiyib, dəstək mamayı gövdanlarını çik tutub, qostanların içi tat yerlerini qus qus mezbot dəstək mamsanlarında Adem özünün taşqı yaptığı dikkatliğe vaxtı da, tetik cəllaf yürüyə vaxtı da ruhi keyfiyyəti şunu da yaxşı buldu. Hem de hazır hemimiz her xil dert həsrətləri yaşavadığımız, her xil qəmlə bizni çulğu valdi, onun dinsi, xan bismi, xan bismi, digən dəkləmi var. Hem de biz onda miskin çıray, sulğun, onda yürgenge salbi yürgenge bir iş olmuşluk kalmaydı. Özümüzün cengi var, canlı halimiz bilen, özümüz küş birimiz, taşkı yaptığımız arkalık, özümüzden ki tik duralaylığımız, namayan kılımız,